Əli Həsənov yenə də sizin haqqınızda bir məqalə yazıb, xeyli ittihamlar irəli sürüb. Ona görə də əvvəlcə istərdim ki, onun iddialarına cavab verəsiz. Nədən ibarətdir bu iddialar? Əli Həsənov iddia edib ki, hökumətin Gürcüstan siyasəti elə əvvəldən düz olub. Siz və ətrafınız belə istəmişsiniz ki, Gürcüstanla konflikt yaransın. Əli Həsənov eləcə də sizə xatırladıb ki, İyun qiyamı zamanı Elçibəy hökumətinin xeyli vəzifəli şəxsi Gəncədə əsir düşünmüş. Sizin özünüz güya qiyam günlərində prezident aparatından köməkçinizin arxanızda gizlənərək çıxmışsınız həmin o qiyam ərəfəsində. Əli Həsənov iddia edib ki, ölkədə qəzadan çıxmış intiharlara qədər nə baş verirsə, siz onu hökumətin ayağına bağlayırsınız və hökumətin yaxşı işlərini görmürsünüz. Bütün bu ittihamlara əlbəttə çox xahiş edəcəm cavab verəsiniz, amma izləyicilərə bir mühüm çağırışım var. Dəyərli izləyicilər, siz artıq görürsünüz ki, proqram yayına başlamamış artıq 500 nəfərdən çox troll dislike-ı qoyulub. Siz bundan əlbəttə ruhdan düşməyin buna görə, çünki yayın qutarandan sonra bu dislike-lar saxta olduğuna görə öz-özündən silinir. Amma əlbəttə bunu nəzərə alaraq biz daha fəal olmalıyıq. Həmin bu anonim trollara, elektronik varlıqlara sübut etməliyik ki, biz daha şüurlu, daha anlaqlı və daha fəalıq. Lütfən bəyənin, çox bəyənin və paylaşın. Dəyərli izləyicilər və üzr istəyirəm, Əli bəy, buyurun. Bu ittihamlara cavab verəcəksinizmi? Çox sağ olun Qənimət bəy. Əlbəttə cavabsız keçmərəm üstündən. Bilirsiniz, əvvəlcə tamaşaçıların nəzərinə çatdırmaq istəyirəm ki, Əli Həsənov niyə görə belə aqressivləşib, belə ölçüsüz-biçiksiz ittihamlarla çıxış edir müxalifət partiyası əlirinə qarşı? Məsələ burasındadır ki, Əli Həsənovun vəziyyəti yaxşı deyil. Hökumətdəki həmkarları onu ittiham edirlər ki, o media sahəsini demək olar ki, heç bir perspektiv olmadan batırıb. Artıq hökumət mediasının heç bir perspektivi yoxdur. Orada məhz onun sayəsində hökumət mediası oxunmaz, baxılmaz, eşidilməz, inanılmaz vəziyyətə düşüb. Öz həmkarları belə deyirlər. Və üstəlik hansısa daxili qruplaşmalar onu deməli məhkəmələrə çəkir. Hal-hazırda onun həyat yoldaşı ilə bağlı, onun ailə biznesi ilə bağlı araşdırmalar gedir. Onu korrupsiyada ittiham eləməklə ya şantaj edirlər, ya qorxudurlar. Hər halda vəziyyəti yaxşı deyil və İlham Əliyevin təbiətini bilir. Ona görə də fikirləşir ki, bu məqamda özümü fəda etmiş kimi onun qarşısına atıb Əli Kərimliyə hücum etsəm, bəlkə mənə rəhm eləyərlər. Bax, motiv bundan ibarətdir. Amma görə mən onu başa düşürəm hardasa, niyə görə bunu etdiyini bilirəm, amma heç uyğun olmayan arqumentlərlə mənə hücum edib. Əvvəla Əli Həsənov gərək məni qorxaq adlandırmayaydı. Mən 89-cu ildə Bakı Dövlət Universitetində təhsilimi yarımçıq qoyub, tələbə yoldaşlarımla birlikdə, elə siz Qənimət bəylə birlikdə, başqa dostlarımızla birlikdə Qarabağa, daha doğrusu Azərbaycan-Ermənistan sərhədinə, Qubadlının, Laçının kəndlərinin müdafiəsinə əlimdə silah yollananda həmin bu Əli Həsənov bilirsiniz nə işlə məşğul idi? Bu, deməli, Moskvada oxuyurdu və Bakı Dövlət Universitetinin tarix fakültəsinin dekanı ezam olunmuşdu Moskvaya, həmin tələbələrlə görüşmüşdülər. Əli Həsənov maşın dəstəsi ilə Respublika mətbuatına Vəzirova dəstək məktubu göndərirdi ki, nə yaxşı ki, Komünist Partiyası Əliyev Şiniyə qarşı mübarizə aparır. İndi mən hesab edim, necə hesab edəyək? Əgər o Əliyev Şiniyə o da bir cəbhəydi də. Yəni, ya deməli, doğrudan da indi xidmət elədiyi adamlara nifrət edirmiş və indi elədiyi siyasi riyakarlıqdır, ya da qorxusundan, sadəcə bir dekanın buradan ora getməsindən, özü də o Moskvada oxuyurdu, düzdür, buradan göndərilmişdi. Deməli, bir dekanın çağırışı ilə əslində qəlbinin dərinliyində rəğbət bəslədiyi bir klan hakimiyyətini rüsva elədi, böyük bir məktub çap elədilər. Yəqin sizin də yadınız olar, Qənimət bəy, həmin məktub. Çoxlarının yadındadır. Əlbəttə, və Əli Həsənov onları eləyən adamdır. Yəni, mən Qarabağın müdafiəsinə özümü həsr eləyəndə, o da
Vəzirova yaltaqlanmağa imkan tapmış bir adamdır. Gələk bu mövzulara girməyəydi. İkincisi, həmin iyun günlərində mənim çıxışlarım necə olub? İndi ictimai siyasi şöbənin rəhbəridir. Bütün televiziyalarda rəhbərliyi o eləyir. Cəsarəti çatırsa, qaldırsın arxivləri, mənim çıxışlarımı versin. Həmin günlərdə mən onun xidmət elədiyi Heydər Əliyevi də, Surət Hüseynovu da, qiyamçıları da necə ittiham eləmişəm, çıxışlar hamısı onların əllərinin altındadır. Əgər orada hansısa bir, belə deyək, məni diskreditasiya elə bir şey varsa, niyə tərəddüd eləyir ki? Onların hamısını çıxartsın, qoysun ortalığa. 24 iyunda Əbülfəz Elçibəy parlament tərəfindən hakimiyyətdən tam məhrum edilib, səlahiyyəti əlindən alınıb. Heydər Əliyev dövlət vəzifəsi səlahiyyətlərini ələ keçirdi. Və 25 iyunda Surət Hüseynov artıq baş nazir təyin olunur. Yəni, hərbi xunta 25 iyunda artıq tam olaraq ölkədə və Bakıda nəzarəti ələ keçirdi. Mən 28 iyunda öz iş yerində dövlət katib olaraq Heydər Əliyevin təkidli vəzifədə qalmaq çağırışlarını eşitməyərək mətbuat konferansı keçirdim. Onları dövlət çevrilişində ittiham eləmişəm. Cəsarəti çatırsa, həmin mətbuat konferansının lentini göstərsin cəmiyyətə. Yəni, mən o şəkildə mövqey qoymuşam ortalığa. Ona görə də bu mövzulara girməsə yaxşıdır. Həmin dövrdə, bəli, bizim bəzi vəzifəli şəxslər əsir düşüblər. Çox təəssüf ki, o zaman iyun hadisələrində xoşa gəlməz məqamlar çox olub. Amma bəxtəri gətirib ki, həmin əməliyyatları rəhbərlik eləməyi o zaman Əbülfəz Elçibəy mənə həvalə etməmişdi. Əminliklə deyirəm ki, əgər həmin əməliyyatlar mənə həvalə edilmiş olsaydı, tamam başqa cür həyata keçəcəkdi. O zaman mənimlə birlikdə işləyən şəxslər də və həmin qiyam günlərində mənim mövqeyimi bilən şəxslər də onlar şahiddilər ki, məhz belə də olacaqdı. Çox təəssüf ki, deməli, o işlər başqa cür görüldü, səhv görüldü və biz onun əlbəttə ki, əzabını çəkirik. Və nəhayət, bugünkü vəziyyətlə bağlı deyilənlərə. Əvvəla, deməli, bu keşişsaq məbədi ilə bağlı bizim mövqeyimiz tərtəmiz və təmpərvər bir mövqey olur. Biz ilk gündən dərhal demişik ki, Azərbaycanla Gürcüstan strateji tərəfdaş olaraq qalmalıdır. Bizim, mənim bütün çıxışlarımın hamısında bunun altı cızılıb. Çünki onlardan fərqli olaraq biz dövləti qurmuş, ona öz övladımız kimi baxan insanları. Amma elə həmin münasibətlərinin qorunub saxlanması üçün bu qədər başaşağılıq və bu qədər qorxaqlıq olmaz. Bunu dedik və indi də danışmaqlarına fikir verməyin. Bizim dediklərimizi qismən nəzərə aldılar. Məhz bizim sərt tənqidimizdən sonra özlərində güc tapdılar, Xarici İşlər Naziri dəvət elədi səfiri, deməli, bu barədə söhbət apardı. İndi oxudum mətbuatdakı Keşikçidağ məbədindəki sərhəd qoşunlarının dəstəsini gücləndiriblər. Bəs biz nə deyirdik? Eyni ilə onu demişdiniz, mən xatırlayıram. Bəli, indi dediklərimizi eləyiblər, qismən, pərt olublar. Həm də niyə görə pərt olublar? Axı, biz fakt qoyduq ortalığa ki, siz 10 illər ərzində sizin hakimiyyətiniz Heydər Əliyev Şevarnadze ilə, İlham Əliyev Saakaşvi ilə dostluq etmişsiniz. Hər halda belə təqdim eləmişsiniz cəmiyyətdə. Bu müddət ərzində milyardlarla dollarlıq əvəzsiz Gürcüstana xeyir vermişsiniz. Azərbaycanın payından keçirilib. Konkret olaraq Bakı-Ceyhan kəmərində Azərbaycana gələcək tranzit xərci deməli gəlirlərini Gürcüstanın xeyrinə Azərbaycan hakimiyyəti Heydər Əliyev şəxsən verib. Əvəzində Gürcüstandan özlərinə loyallıq qazanıblar. İndi bu gündə Tiflisin mərkəzində Heydər Əliyevin heykəli var. Əvəzində deməli onlar Azərbaycanlı həkimi Ceyranovu orada həbs elətdiriblər. Əvəzində orada Gürcüstanda Azərbaycan müxalifətinə qarşı böyük bir əməliyyat quraşdırmışdılar. Əfqan muxtarını oğurlayıb gətiriblər. Beləliklə, aralarında yaxşı əlaqə olub. Amma bütün bu 26 il ərzində ya ağıllarına gəlməyib, ya bacarmayıblar ki, Azərbaycan-Gürcüstan sərhədi nəhayət tamamilə demilitasiya olub başa çatsın. 130 kilometr, təsəvvür edirsiniz bu nə qədər demək, təkcə o məbədin qırağı deyil. 130 kilometr sərhədimiz hələ də 26 illik ata-oğul hakimiyyəti tərəfindən demilitasiya olunmayıb. Yəni hələ də müəyyən mübahisə imkanları var. Sizin fərsizliyiniz deyilmi bu? Biz də bunu demişik. Bunun məsuliyyətini siz daşımalısınızmı? Əlbəttə daşımalısınız. 50 dənə də şərh öhdəm məqaləsi yazsaz, siz bunun məsuliyyətindən çıxa bilməzsiniz. İndi ürəyini soyutmaq üçün deyir ki, Əli Kərimlinin tərəfdarları,
həmin o Gürcüstan tərəfindən sərhəd dəstəsinə gəlmiş onlarla gürcü vardı. Bizim əskərimizi tərk silah eləyən. Onların deyir sayı qədər olardı. Baxın, bir ölkənin indi güya ideoloji aparatına rəhbəri eləyən şəxsin danışdığı sözə baxın da siz. Yaxşı, Əli Kərimlinin cəmi onlarla tərəfdarı varsa Azərbaycanda, siz nə qədər aciz hökumətsiz ki, bütün sutrada 24 saat onunla məşğulsunuz. Deməli, bütün televiziyalar ondan danışır, qəzetlər ondan yazır, saytlar ondan yazır, sponsorlu paylaşımlar eləyirsiniz sosial şəbəkələrdə, kiber cinayətkarlarınız onunla məşğuldur, indi bir də gördüyünüz yerə də interneti kəsdilər. Deməli, bununla mübarizə aparırsınız, mitinglərə imkan vermirsiniz. Adama deyərlər ki, doğrudan da Əli Kərimlinin cəmiyyətdə tərəfdarı yoxdur. İmkan verir, razılaşdırılmış mitingə çağırsın adamları. Ora adamlar gəlməsin, siz zülubut eləyib. Sonra da şikayətlənirlər ki, bunlara heç kim inanmır. Bilirsiniz, nə də şikayətlənirlər? Gilə eləyir ki, Əli Kərimli bizim yaxşı işlərimizi niyə demir? Axı, bizim yaxşı işlərimiz də var. Birincisi, mənim işim deyil. Hətta sizin yaxşı işiniz olsa da mənim vəzifəm millətin qarşısında müxalifətçilikdir. Sizin yarıtmaz işinizi göstərməkdir. İkincisi, siz deyirsiniz də, sutkada 24 saat deyirsiniz, inanmırlar. İstəyirsiniz, mən nəsə deyim sizin xeyrinizə və bizə inansınlar, ona görə deyirsiniz ki, sizin dediklərinizə onsuz da inanan yoxdur. O işiniz yoxdur, təəssüf ki, mən sizin hansısa bir yaxşı işinizi deyə bilərəm. Bilirsiniz, yaxşı iş, ancaq mən desəm də bu gəlib sarkazm olacaq. Məsələn, sizin müəyyən bacarıqlarınız var. Mənim məsələn, heç vaxt ağlıma gəlməzdi ki, media sferasında böyük korrupsiya şəbəkəsi qurmaq olar. Çox adamın ağlına gəlməzdi ki, media hara, böyük korrupsiya şəbəkəsi hara. Serial çəkmək hara, televiziya hara, media hara, jurnalistik seçmək hara, böyük korrupsiya şəbəkəsi qurmaq hara, məktəb açmaq hara, böyük korrupsiya şəbəkəsi qurmaq hara. Bu sahələrdə var istedadınız. Bunları da istəyirsinizsə, bunları qeyd edək. Bəli, azərbaycanlılar təhsil üçün, xəstələnəndə müalicə olunmaq üçün 5-10 min dolları buradan ora transfer eləməyə əziyyət çəkirlər. Amma siz 10 milyardları ölkədən çıxarmışsınız. Gedib offshore-larda hesablar açmışsınız. Deməli, hüquqşünaslar tapmışsınız. Onlar çoxlu sayda saxta şirkətlər yaradıblar, onu ləğv eləyiblər, buna keçirdiblər, bunu ləğv eləyiblər, ona keçiriblər. Deməli, beləliklə 5-6 dəfə əl dəyişdirərək sizin əmlakınızı gizlədiblər. Bəli, bu sahədə sizin fərasətiniz var. Siz ölkənin bank sistemindən otelçiliyinə qədər, turizmdən kənd təsərrüfatına qədər hər şeyi nəzarətə almışsınız. O, sadəcə torpaq sahələrini də, pomidor, xiyar yetişdirməyi də kəndçiyə çox görmüşsünüz, ona da əl qoymuşsunuz artıq. Ölkədə sizin əl qoymadığınız sahələr qalmayıb. Bunlardan mı danışıb? Mənə irad tutur ki, ölkədə baş verənlərin hamısını siyasiləşdirirəm. İntiharı da, qəzanı da, baş verən deməli, istənilən hadisəni mən siyasiləşdirib hökuməti ittiham eləyirəm. Gəlin, baxaq, yürək, mənim İttiham elədiyim, siyasi qiymət verib, hökuməti suçlu bildiyim, hansı məsələdə siz suçlu deyilsiniz axı? Həmin o Mingəçevirdə bir il bundan qabaq baş vermiş elektrik stansiyasındakı qəza nəyin nəticəsi idi? Korrupsiyanın nəticəsi deyildimi? Bəs ondan sonra ortalığa çıxan hadisələr, metropolitendən səhiyyə ocaqlarına qədər sizin avtonom elektrik şəbəkəsi qurmamağınız, ölkəni fövqəladə hallara hazırlamamağınız, Sərişləsizlik deyildimi? Həmin o günlərdə yaşadığınızın səbəbi korrupsiya və iş bacarmazlıq deyildimi? Mən bir müxalifət lideri olaraq bunu deməməliyəmmi? Ya bu günlərdə, siz də qeyd etdiniz proqramı başlayanda, 37 yaşlı gənc bir ana, heç siyasi fəal da deyil, mən bilmirəm açıq niyə görə gedib, çox güman ki, burada yaşaya bilmədiyinə görüb gedib ora. İndi onu Almaniyadan deportasiya edirlər Azərbaycanlı. Ali təhsili var. Ali təhsilli adamdır. Cavandır, iş qabiliyyəti var. Siz ölkədə hansı cəhənnəmi yaratmışsınız ki, o bura gəlməkdənsə orada özünü öldürməyə üstünlük verir. Adam canına qıyır. Mən bu barədə danışmayım, mən bu sualı sizə verməyim ki, İlham Əliyev siz bu ölkəni hansı günə saldınız ki, bu ana 9 yaşlı uşağını taleyin ümidinə buraxdı, amma bura gəlməkdənsə canına qıydı və bu birinci hal deyil. 14-15 yaşında məktəbli çanta ala bilmədiyinə görə, Məktəb yoldaşlarının tənəsinin qarşısında utanıb, xəcalət çəkib, özünü asır. Mən buna görə sizdən sorğu sorumuyum mu? Əskər anası elektrikin, qazın pulunu ödəyə bilmədiyinə görə, digər övladlarına yemək bişirə bilmir, xəcalətindən uşaqlarına bir söz deyə bilməyib, gedə özünü asır,
Mən buna görə sizi ittiham etməyimmi? Səhiyyədə ölüm maşını qurmuşsunuz. Sağ ayaq xəstəykən solu kəsirsiniz. Mən buna görə bir söz deməyimmi? Onkologiya mərkəzində qurduğunuz vətəndaşların soyulma mexanizminə görə mən sizdən izahat tələb etməyimmi? Anası 2 gün qabaq ölmüş jurnalist sizin tərəfinizdən məhkəməyə verilir ki, niyə görə onkologiya mərkəzindəkiləri tənqid edib, niyə görə Səhiyyə Nazirliyini tənqid edib? Siz ona kompensasiya verməyə əvəzinə, onun könlünü almaq əvəzinə, səhiyyədə vəziyyəti dəyişmək əvəzinə, həmin bu onkoloji xəstələr üçün təminatlar yaratmaq əvəzinə, bu şəxsi siz 2 gün deyil bunun anası rəhmətə gedib, siz bunu məhkəmə qarşısına çıxardırsınız. Mən buna görə sizdən izahat istəməyimmi? Ölkədə baş verənlərin hamısı birbaşa sizin idarə etmədəki yaratmazlığınızın nəticəsi deyilmi? Bugün ölkə yaşanmaz bir hala gəlib çıxıb. Bu qədər varı dövləti ilə 400 milyard dollar öz hesablamalarınıza görə bu ölkəyə sərmayə qoyulub. 400 milyard dollar. Bilirsiniz bu nə boyda rəqəmdir? Mən bir dəfə bu barədə danışmışdım. Beynəlxalq Valyuta Fondu və Dünya Bankının birgə layihələrində Ukrayna iqtisadiyyatını inqilabdan sonra hesablamışlar ki, yenidən qurmaqdan ötürü 40 milyard pul lazım olacaq. 40 milyard, o boyda Ukraynanın iqtisadiyyatını yenidən qurmaqdan ötürü. Ondan 10 dəfə artıq vəsaitdən söhbət gedir. 150 milyardı neft puludur. 250 milyard müxtəlif mənbələrdən, o cümlədən xarici mənbələrdən, daxildən investisiyalardır. 400 milyard, neynəmsiz bu ölkədəki, bugün iş yeri yox, insanlar kütləvi şəkildə intihar edir və ölkədə həddindən artıq böyük bir sosial gərginlik var. Mən bunlara sormayım bu sizdən. Ona görə də, Qənimət bəy, bu deyilənlərin hamısı əsassızdır və açığı Əli Həsənov belə şəkildə mənə hücum eləməklə əslində özünə vaxt qazanmaq istədi. Özünə vaxt qazanmaq istədi. Bir tərəfdən, deməli, göstərdi İlham Əliyev özünü təqdim elədi ki, bax, mən bu şəkildə sizin əsas rəqibinizə qarşı hücumlar eləyirəm. İndi proqramın bir 15-20 dəqiqəsini mənə haqqında danışdı, sizdən danışacaqdı. Hərçənd mən elə danışdım ki, İlham Əliyev yaddan çıxmasın. Bunu göstərmək istəyir və özünə möhlət qazanmaq istəyir. Mənim etirazım yoxdur. Mən də ona görə 15-20 dəqiqə ona həsr elədim ki, elə o ölkədə hökumətin ictimai siyasi işlərinə məsul adam kimi qalsa yaxşıdır. Biz artıq arxayınıq ki, o nə qədər ki, hökumət mediasına rəhbərliyi həyata keçirdir, hökumət mediasını baxan, eşidən, oxuyan, inanan olmayacaq. Bizə də müxalifət olaraq bu uyğundur. Bugün ictimai rəy uğrunda mübarizəni tamamilə hökumət uduzu və İlham Əliyev də çox təəssüf ki, öz köməkçisinin arxasında gizlənərək, özü bizimlə debat aparmaq əvəzinə, haqlı-haqsız bu iradları özü bizə yönətmək əvəzinə, Əli Həsənovu verib qabağa, onun arxasında gizlənir. İndi gördünüz kimdir köməkçisinin arxasında gizlənən?